Baxın ki, biləsiniz. Kitablara dünya qədər anlam yükləyənlər bu məqsədlə böyük-böyük işlər görürlər. Bu işlər isə onları sadə oxucu olmaqdan çıxarır, bir növ fədai edir. Lap elə bugünkü qonağımız kimi müsafirimiz, kino aktor və prodüser, Book Trailer Festivalının təsisçisi Ruslan Səbirlidir. Xanımlar və cənablar, xoş gördük sizə. Düz bir saatlıq sizin evinizin qonağı olacaq. Mən Aytən və Şafanın təqdimatında baxmağa nə var var bugün? Baxmağa nə vardır, həm də qonağımız var. Maraqlı bir qonaqdır. Deməli, universal adam deyirlər, bax, elə bir insanlardandır. Həm aktyordur, həm bəstəkardır, həm prodüserdir, həm də təsisçidir. Ruslan Sabirli olacaq bu dəfə qonağımız. Mən də öz növbəmdə tamaşaçıları salamlayıram və demək istəyirəm ki, söhbətə başlamazdan öncə gəlin tanıtım çarxı ilə tanış olaq, sonra isə davam eləyək. Üzərinə müxtəlif yollarla köçürülmüş mətnlərdən ibarət vərəqlər toplusudur. Əslində, bu ifadə kitab haqqında deyilən ən quru və sadə məlumatdır əlbəttə ki, amma var ki, kitabı çox böyük sevənlər və kitabı çox sevən insanlar və onlar kitablarla bağlı böyük-böyük işlər də görürlər. Və bu işlər də onları bir növ oxucu olmaqdan çıxarır və fədaiyə çevirir. Elə bizim bugünkü qonağımız kimi. Müsafirimiz kino aktyor, prodüser, Book Trailer deməli festivalının təsisçisi Ruslan Sabirlidir. Xoş gəlmisiniz. Xoş gördük sizi. Çox sağ olun dəvətinizə görə. Həmişəki kimi ümid edirəm ki, tamaşaçılarınız üçün maraqlı olacaq bu barədə danışmaq. Çünki ən azından mövzumuz kitabı və kinonu ikisini bir araya gətirir və ikisindən bəhs edir. Nə gözəldir ki, biz bu barədə danışacaq. Doğrudan da sağ olun dəvətimizi qəbul etmişsiniz. Ruslan, bir daha xoş gəlmişsiniz Baxmağa Nə Varın studiyasına. Biz sizi müxtəlif statuslarda təqdim etdik. Bəs bugün Ruslan Səbirli kimdir? Belə sual həqiqətən gözləmirdim. Elə bilirdim, mən verilişə çağıranda artıq bilirsiniz kimə. Yox, biz fərqli statuslarda təqdim elədik. Doğrudan da və sizinlə bağlı axtarışa baxarkən nə qədər bax, prodüser, kino aktyor, təsisçi... Bəli, təsisçi Book Trailer Festivalını təsis eləmişəm və hal-hazırda həmin festivalın direktoruyam. Amma özümü belə deyək, hələ ki kino aktyor kimi görürəm və tamaşaçılar da məni belə tanıyır. Düzdür, yaradıcı insan olaraq bir neçə sahələrlə məşğulam. Hətta musiqi də bəstələyirəm və yaradıcılığın digər formaları ilə də məşğulam. Amma əsasən yəqin ki, bugünə Ruslan Sabirli kino aktyordur. Nə gözəl və maraqlıdır ki, elə bir obrazınız var ki, əslində, hansı sənəti seçsəydiniz, seçiləcəkdiniz. Amma bax, niyə kino aktyor? Yəqin ki, bu uşaqlıq arzum olmağından irəli gəlir və həm də yaradıcılığın bir neçə sahəsi ilə məşğul olmuşdum, amma kino efirdə yox idim və o mənə maraqlı gəlir ki, kamera qarşısında digər bir obrazı canlandırmaq, hər hansı bir qəhrəmana həyat vermək, və həmçinin bu qəhrəmanı tamaşaçılara sevdirmək, bu
həcm baxımından, qəlizlik səviyyəsi baxımından mənə həmişə çox çətin gəlirdi və düşünürdüm ki, bu sənət daha çox cəhdlər tələb eləyən sənətdir və tamaşaçılara maraqlı gələn ən yaxşı peşələrdən biridir. Ruslan, mənə bilirsiniz nə maraqlıdır. Sizcə bizdə mümkün şərait yaranıb yaxşı aktor olmaq üçün? Bizdə, yəni Azərbaycanda. Ups. Sözsüz ki, biz indi müqayisə eləsək Hollywoodla və yaxud da Türkiyə ilə, mən düşünmürəm ki, bugün yaxşı aktor olmaq üçün yaxşı mühit var. Aktor peşəsi əslində çox qəliz, çətin peşədir. Bayaq vurğuladığım kimi, sən digər bir insanı oynamalısın. Həmin insanın yerişini yeriməlisən. Həmin insanın müəyyən situasiyalara düşdükdə özünü necə aparmasını göstərməlisən. Özünün deyil, məhz o qəhrəmanın. Çünki insanlar müxtəlif olduqca xasiyyətlər, xarakterlər də müxtəlifdir. Və təsəvvür edin ki, eyni situasiyada biz hərəmiz başqa cür fərqli-fərqli reaksiyalar veririk. Və sən olduğunu unudub, tam o obrazı mənimsəməlisən və o obraz kimdir, nəçidir, niyə görə bugünkü situasiyaya düşüb, bugünə gəlib, bunları dərk edərək oynamalısan və tamaşaçını inandırmalısan. Aktorluq sənəti müəyyən mənada yalançılıq sənətidir. Yəni, sən yalan danışmaqla tamaşaçını inandırırsan ki, bu mənəm. Fikrimi çatdıra bilirəmmi? Yəni, sən hər hansı bir qəhrəmanı oynayarkən o sən deyilsən. Amma o qədər o rolu yaşamalı, o rolu canlandırmalısan ki, tamaşaçını inandırasan ki, bu rolu oynayan Ruslan Sabirlinin özü deyil, onun yaratdığı qəhrəmandır. Və bu baxımdan aktorluq peşəsi yüksək aldatma qabiliyyəti və yüksək bir incəsənət nümayiş etdirmə bacarığını tələb eləyən sənətlərdəndir. Və təbii ki, hər bir yaradıcı insanın da müəyyən, belə deyək, maddi problemləri, çətinlikləri olur təbii ki. Şükür Allah, bunlar çözülə biləndir. Amma bugün istər Amerikada, istər Türkiyədə, istər Azərbaycanda, istər Rusiyada, istər yaxın qonşumuz Gürcüstanda fərq etməz. Hər bir filmin, serialın, vizual əsərin büdcəsi var və insanların o kollektivdə işləmələri, maksimum potensialla özlərini göstərmələri o büdcəyə bağlı olan bir şeydir. Təbii ki, müəyyən insanlar var, deyirlər ki, yox, yaradıcılığı sevən adam elə öz sənətini filan fədakarlıq etmək filan, amma son nəticədə hər şey büdcəyə bağlanır və çox təəssüf ki, bizim ölkədə film büdcələri az məbləğdədir və burada heç kim ittiham etmək lazım deyil, çünki Azərbaycan kiçik bir ölkədir və kiçik ölkələrin, hətta Avropa ölkələrinin özündə belə, kiçik ölkələrdə film istehsalı güclü olmur, zəif olur və onlar da əsasən xaricdən, Hollywooddan gəlmə prokat filmləri nümayiş etdirirlər. Bu baxımdan Azərbaycan kimi əhalisi kiçik olan bir ölkədə aktor üçün güclü Hollywood mühitinin yaranması qeyri-realdır. Kimsə bunu gözləyirsə, yox, peşəkar filan, hal-hazırda mən gənc aktorlar arasında belə o səviyyədə aktor tanımıram, içi özüm daxil olmaqla ki, məsələn, Hollywoodda Oscara namizəd kimi özünü görsün. Məqsəd olaraq qoya bilər, mən çalışacam, Oscar alacam, köçəcəm və s. Məqsəd ayrı şeydir, təbii ki, hər bir insanın müəyyən bir məqsədləri olmalıdır və o məqsədlərə çatmaq üçün addımlar atmalıdır. Bu, ayrı bir məsələdir, amma hal-hazırda o potensialı olan, o səviyyəyə çatıb və artıq yox, mən bu dəqiqə Hollywood rejissoru görsəm, mən partladaram deyə biləcək bir aktor mən Azərbaycanda da tanımıram və bu da qeyd etdiyim kimi Azərbaycanın kiçik bir ölkə olmasından irəli gəlir, əhali, yəni baxımlıq sayı, alıcılıq qabiliyyətinin aşağı olmasından irəli gəlir və aktorlar tam özlərini kəşf etməmək kimi bir problem yaşayırlar və ona görə də hərəmiz kiçik bir işlərlə çalışırıq ki, yaradıcılıqdan kənar düşməyək. Müəyyən xırda işlər görə-görə nələrsə etməyə çalışırıq. Ümid edirəm ki, çox depressiv bir çıxış olmadı bu. Əslində, mən reallığı, yəni reallıq bundan ibarətdir. Ümumiyyətlə, mən belə bir insanam ki, nəsə bir uğursuzluq yaşayaramsa, orada heç kimi ittiham etmirəm.
özümdə axtarıram nöqsanları və bunun üçün hərəkət etmək üçün addım növləri və o yolu axtarıb tapmağa çalışıram. Məsələn, mənim heç vaxt xoşuma gəlmir insanlar ki, otururlar müəyyən bugünkü situasiyaları özləri üçün ürək açan deyil və kimlərisə ittiham edirlər. Mən ittiham etdikləri adamlar dostları ola bilər, məmurlar ola bilər, nə bilim, qonşuları ola bilər. Mən bu tip insanları sevmirəm. Başqalarını çünki, günahlandırmaq hansısa bir psixoloji problemdir. Bilirsiniz, necə məsələdir? Psixoloji problemdir, problem deyil. Mən deyəm, mənə bunu yox, tip, bu xəstəliyin tip, adı tip var tipdə. Amma maraqlı tərəf budur ki, məsələn, təsəvvür eləyin ki, siz düşmüsünüz su olmayan səhralığa və yaxud da bir adaya düşmüsünüz. Taleyi günahlandırır. Siz oturub taleyinizi günahlandıracaqsınız. Mənim qonşularım pis idi ona görə bugünə. Siz yaşamalısınız, çörək tapmalısınız. Və o şəraitdə düşdüyünüz hal-hazırki situasiyada çıxış yolu tapmalısınız və insan olduğunuz üçün mübarizə aparıb ayaq üstə qalmalısınız. Yəni, bu kobud bir misal. Və bu kobud misalı interpretasiya eləsək bugünkü günümüzə, peşənizdən asılı olmayaraq, heç kəsin peşəsindən, ixtisasından asılı olmayaraq düşdüyü bir durumda yalnız və yalnız öz bacarıqsızlığı günahkar və özüdür günahkar. Və onu da qeyd edeyim ki, təbiət, Allah bizə əslində o iradəni, o gücü verib. Yəni, nə mənada? Təsəvvür edin, biz uşaq ikən ayaq açırıq, ayaq üstə yeriyirik, düzdürmü? O vaxta kimi iməkləmə prosesi gedir, yerlə sürünürük, ayağa qalxmağa çalışırıq, yıxılırıq, sonra anlayırıq ki, bir əlindən haradansa tutsaq, iki ayaq üstə əsəsə də olsa deyənir. Deməli, o bizim içimizdə bir instinkt var. Təbiətin verdiyi bu instinkt iradə var. Biz əgər təbiət bizi elə yaratmış olsaydı ki, Allah bizi elə yaratmış olsaydı ki, bizim iradəmiz olmasın, onda ilk gündən biz yıxılıb yeri ağlayandan sonra qorxaraq və ömrü boyu ayaq açmamalıydıq. Məntiqlə belə düşünsək də, kobud bir misaldır təbii ki. Amma bir dəmirdən qorxan amma biz 100 dəfə yıxıldıqdan sonra belə başımız harasa dəyəndə belə uşaqkən onu hiss eləmədən mübarizə qalxırıq və ayaq açırıq. Demək ki, həyatda da bizim mübarizə aparmaq şansımız var, bizim içimizdə bu instinkt var. Amma kimlərisə müəyyən depressiv, bilmirəm, kənar təsirlərin nəticəsindəmi və yaxud da digər ünsürlərin nəticəsində bir növ bu neqativə qapılırlar və özlərində o gücü görmürlər və uğursuzluğa düşar olurlar və başlayırlar kimlərisə ittiham etməyə. Yəni, siz kobud isə ayaq aça bilmirsinizsə, bunu da günahkar sizsiniz. Sizi heç kəs əlinizdən tutub gəzməyə, öyrətməyə borclu deyil. Hətta valideynləriniz belə. Siz dünyaya gəlmişsinizsə, artıq sərbəst bir fərdsiz və siz öz xasiyyətini göstərməyə başlayırsınız. Və baxın, ailədə hətta yeni uşaqlar dünyaya göz açanda, iki uşaq olsa belə, hərəsi dünyaya gəldiyi gündən artıq öz xasiyyətini bildirir. Ya ağlamağı ilə, çılğınlığına biri sakit olur, fağır olur, bilirsən ki... Yəni, əkizlərdə belə müxtəlif xasiyyətlər olur. Demək ki, təbiət bizim içərimizə, genetik kodumuzda bir şeyi dünyaya gələndən atır artıq. Və ona görə də artıq sən fərd kimi və kiçik bir şəxsiyyət olaraq özün hərəkət etməlisən. Hər insan individualdır. Və bu baxımdan mən giləylənən insanları xoşlamıram. Mənim özümdə, məsələn, bugün bir çox proyektlər eləyirəm. Qısa müddətdə kino sahəsinə gəldim. Təvazökarlıqdan kənar da olsa deyəcəm. Azərbaycanda bir çox aktyorların nail ola bilmədiyi nəticələrə nail oldum. 5 il ərzində 5 baş rola çəkildim, ardıcıl olaraq. Və bir çoxları kənardan baxıb həsədlə və yaxud da paxıllıqla və yaxud da rəqabət hissi ilə düşünürdülər ki, bu necə oldu. Bu sırf iradənin nəticəsindədir. Elə bilirsiniz, bu yaraşıq, yox, bilirsiniz, təbiətin sizə bəxş elədiyi yaraşığa görə idi, yoxsa siz öz üzərinizdə çox işləyirdiniz və dediniz, bax, iradənin nəticəsindədir bu. Amma mən fikirləşəm, yaraşıq olmasa, yəni, ya və yaxud da ikisinə, istedad mütləq şəkildə olmalıdır. Amma... Ümumiyyətlə, istedad plan qoyduq kənara, sizin sualınızın məğzindən danışmaq istəyirəm. Yaraşığın təbii ki, həyatda bizi köməkliyi var. Amma kino belə bir şeydir ki, o sırf yaraşığa baxmır. Çünki kinoda istənilən obraz var. Elə rol var, çirkin insan tələb olunur. Mən, məsəl üçün, gedirəm o kastingə, kəsirirlər ki, sən bizə uyğun deyilsən, bizə biraz eybəcəm. Məsələn, Notre Dame kilisəsinin qozbeli roluna kastingə gedirsiniz, sizə yaraşıq orada mane olur. Sizi qəbul etməyəcəklər ki, siz uyğun gəlmirsiniz, yaşınız o deyil, müəyyən faktor var. Yəni,
Kino, məsələn, iş kariyerasında biznesdə ola bilər yaraşıq, danışıqlara gedirsən, ilk təəssüratdan xoş bir təəssürat bağışlayırsan insanlara və yaxud da etibarını tez qazana bilirsən və özünü doğruldursan və s. addımlayırsan, bu heç. Amma kinoda sırf tək yaraşıqla məsələ Amma bitmir. Amma həm də yaraşıq lazımdır, xüsusən də ekran önünə bu mütləqdir. Rolu var, inkar etmirəm, rolu var, amma iradə lazımdır. Mən bilirsiniz... Çox çirkin bir rola çəkilərsiniz. Hə, çəkilərəm. Əgər uyğun gələrəmsə, qrimlə və sələ var. Yox, siz artıq tanınırsınız və sizi görürlər, sizi artıq tanıyırlar. Bax, deyirsiniz ki, 5 dənə serialda başlı olaraq çəkilmişsiniz. Amma siz tanınmaq üçün, dediniz, hansı çirkin rollardasa iştirak eləməyə. Bax, elə tanınmaq, yəni tanınmaq, bax, bu bir həm də iradədir axı. Bilirsiniz, bəylərdə biraz başqa cürdür. Amma düşünürəm ki, qadınlarda bu, mən... risk eləməzdim. Və fikirləşirəm ki, bax belə Hollywoodda belə rollar var. Charles Theron belə bir filmə çəkilmişdi və ona görə 20 kilo kökəlmişdi. Eyni zamanda çox çirkin var, bir qadındı və buna görə mükafatlar da aldı. Amma bax Azərbaycanda belə bir mən misal göstərə bilmirəm. Hazırda xatırlaya bilmirəm bu misal göstərim və mənə elə gəlir ki, baxın bizim ekranlara yaraşıq mütləq lazımdır. İcazə verin, sizlə razılaşmayayım. Yəni, yox, mənə sual veririz ki, çəkilərdinizmi? Nə üçün? Aktorluğun belə bir xüsusiyyəti var. Sən yaraşıqlı kimi özünü sevdirmirsən, oyununla özünü sevdirirsən. Məsələn, Türklərin bir serialı var idi. Mən sizə açıq deyəcəm, mən bir çox seriallara baxmışam, bir çox filmlərə baxmışam. O serial bestseller əsasında çəkilmişdi, Fi serialı idi. Mən də baxmışım, çox bəyənirəm. Mən onu, ümumiyyətlə, bugünə kimi yer kürrəsi tarixində ilk və son deyəndə, yəni bugünə sondur, ola bilər bundan sonra daha yaxşısı çəkiləcək. Ondan yaxşı çəkilmiş serial tanımıram və bilmirəm, düzdür, baxdığım digər seriallar var, məsələn, Türklərdə Çukur falan gedir, baxıram, verirəm. Amma fi qədər psixoloji, emosional, çox yüksək keyfiyyətli, təqdimat, rejissor işi, aktor oyunu baxımından güclü bir serial yoxdur. Amma sözümün canı nədir? Oranın baş rolu həmin psixopat, Cəmay. O qədər də gözəl, yaraşıqlı olmayan, amma xarizma, o xarizmanı da obraza verdiyi canla. Məsəl üçün, onun Instagram səhifəsini belə həyatda görsəz, o xarizma yoxdur o insanda. Yoxdur, amma obrazı elə xarizmatik yaradıb, rejissor ona kömək eləyib, elə hərəkət elətdirib, elə oynadıb ki, köbüt desək, o xarizmanı verə bilir və sevdirə bildi. Milyonlara sevdirə bildilər bu psixopat obrazını. Məsələn, indi belə düşünsək, siz fikirləşir, təsəvvür eləyin, rol təklifi gəlib ki, Atəxan, bir psixopat rolumuz var, istəməzsiniz onu. Psixopat niyə oynamalıyam ki? Belə çıx. Amma görün, aktor oyunu nə qədər önəmlidir ki, sənin yaraşığını atır arxa plana, oyununu qabardır, çıxardır birinci plana. Təbii ki, burada tək aktordan yox, rejissordan da çox şey asılıdır, işləyən komandadan da çox şey asılıdır, peşəkarlıqdan gedir. Çünki aktoru oynadan rejissordur, aktora tapşırığı verən rejissordur və rejissorun dediyi ilə aktor oturub durur bir növ proyekt çərçivəsində, film çərçivəsində. Yəni, mən eybəcər rolu oynamaqdan qorxmazdım. Çünki bu bir yaraşıq məsələsi deyil, bu bir peşəkarlıq məsələsidir. Amma siz deyindiyiniz məsələni mən yaşamışam. Bilirsiniz, mən kino sahəsində gəlməmişdən öncə reklam çarxlarında çəkilmişəm və qeyd edeyim ki, Azərbaycanda yeganə aktoram ki, belə deyim, reklam sayına görə həm çox önəmli, amma bu önəmli bir məsələ deyil. Rəqib şirkətlərin reklamlarında eyni periodlarda çəkilmişəm. İstər mobil operatorlar, istər banklar, istərsə də digər bir brendlərin. Yəni, adətən bilirsiniz necədir? Rəqib şirkətlər birində çəkildinsən, siman göründürsən, digər qəbul etmir səni. Mən Azərbaycanda yeganə belə aktoram ki, həm mobil operatorlarda adlarını çəkməyəcəm reklam olmasın, həm bank sferasında və digər brendlər rəqiblərdə çəkilir. Niyə səcəzə verir? Niyə maraqlı faktudur oradan burada? Niyə icazə veriblər? Bilmirəm, onu onlardan soruşmaq lazımdır. Görünür, ayağım yüngül imiş. Kimin reklamını çəkirirəm, məhsulları yaxşı satılır. Yəni, belə bir tendensiya var idi və kinoya isə mən serialdan gəldim. Sənubər xanım İskəndərli dəvət elədi. Qaynana serialı var idi o vaxtı. Bir sitcom çəkilirdi. Orada bir epizodik rolla başladım. Aktor kimi özümü orada sınadım və oradan alanda elə Sənubər xanım təriflədi, alınacaq və s. Oradan mən trampilin olaraq götürdüm. Reklamda görmüşlər, sizi dəvət elədilər, yoxsa necə? Onda artıq mən baxmayaraq ki, reklamlarda çəkilirdim. Bütün şəhərin billboardları, nə bilim, televiziyalarda görüntülərim və s. artıq tanınırdım mən. Baxmayaraq ki, filmlərdə görünmürdüm, artıq mənə tanıyırdılar. Belə deyək, sosial şəbəkələrdə kifayət qədər aktiv idim və
bir çox insanlar yazırdılar falanlar və Sənubər xanıma da yox, mən istəyimi bildirmişdim ki, mən artıq reklamda müəyyən təcrübə yığmışam, istəyərəm özümü serialda bir sınayım, görüm mənlikdir, yoxsa hələ tezdir, tez deyil. Amma o ki, qaldı, bayaq iradə məsələsi söylədi. Mən bilirsiniz, mən əvvəllər dövlət qulluqçu işləmişəm və mənim mimiklərim o qədər də aktiv deyildi, üz mimiklərim, pasiv idi və aktorluğa gələndə, reklama çəkiləndə mənim üçün ən böyük problem üz cizgilərini, mimikləri işlətmək idi. Mimik əzələlər var üzdə. Onlar, məsələn, təsəvvür edin ki, ömrü boyu qabaq olan adama siz birdən deyirsiniz ki, obrazda sən gülməlisən. Və fikirləşdim, necə gülüm, görürüm, necə gülsəm yaxşı olar, bu obraz necə gülməlidir və güləndə ağrıyır bu çənə, bu əzələlər. Elə bir ki, xarici dildə danışmağa başlayırsınız, fərqli əzələlər başlayırsınız. Və mən hər gecə ailə üzvlərimi yatandan sonra otururdum güzgünün qabağında, stulda və başlayırdım bir növbəli dırnaqarası dəli kimi dəlillik etməyə. Üz mimiklərimin üzərində çalışırdım. Gecə gündüz davam edirdi və siz elə bilməyin ki, mən o 5 baş rolu elə-belə-elə göydən düşmə götürmüşəm. Mən o vaxta kimi çağırıblar, kastingdən keçməmişəm də, yeri gəlmişim, kastinglərimə heç vaxt sevməmişəm, indi də sevmirəm. Amma aktorun bu işidir, kastingləri mütləq getmək lazım, keçmək üçün. Sadəcə olaraq, məndə bir kasting sindromu var. Ora gedəndə mən heç vaxt yarıda bilmirəm obrazı. Çünki bilirəm ki, bu real şərait deyil, real çəkiliş deyil. Tərəf müqabiləri yoxdur və mən öz potensialı maksimum aça bilmirəm. Və ikincisi də elə bir hiss gəlir ki, kimsə oturub orada, hə, buna bax, oynaya bilmir, nə günlərdir, şeylik. Bir növ dəyərləndirmə gelir, imtihan kimi qarşısında. Hərçənd tələbə vaxtı imtihandan qorxan biri olmamışam. Amma belə bir casting sindromum var və ona görə castingləri mən xoşlamıram. Və getdiyim castinglərin əksəriyyətindən də kəsilmişəm. Yəni, mən ruhdan düşən biri olsaydım, o zaman mən ümumiyyətlə kino karyerasına gəlməli deyildim və elə çoxdan da bıraxıb gedib başqa bir işlə məşğul olmalı. Yəni, sözümün canı əslində... İradədən danışdınız. İradədəndir və sizə də deyil. Əsasən, bizi dinləyən bəlkə bu karyerayı kino, ya ümumiyyətlə fərqli peşələrdə təzə başlayan gənclər var. Onlara duyururam ki, heç vaxt peşman yox, ruhdan düşmək olmaz, iradəniz həmişə güclü olsun. Güclü olsun ki, bu qapı bağlandısa, deməli, başqa qapı var və bu xeyirliyədir. Çünki o qapı sizin üçün deyilmiş və ondan daha yaxşısı sizi gözləyir. Bu məntiqlə yaşamaq lazımdır. Çox yaxşı. Bəs başqa bir mövzuda sual verim. Deməli, kitabı təbliğ etmək ehtiyacı hardan yarandı sizdə? Və hesab edirəm ki, bir o qədər də təkcə kitabla bağlı deyil bu. Yoxsa elə məhz kitabla bağlıdır. Yox, bu layihə, Booktrailer Festivalı kitab və kinonu özündə birləşdirir. Amma bu ehtiyac məndə hardan yarandı? Mənim özümdə ümumiyyətlə, ehtiyac adlandırsaq bunu, həmişə cəmiyyətə bir faydam olsun deyə bir ehtiyac var. Həmişə yaradıcı insan olaraq nəsə yaradım deyə bir ehtiyacım var. Amma mən Booktrailer Festivalının keçirilməsində bir ehtiyac yox. Məni vadar edən, buna məcbur edən meyarların olduğu deyə düşünürəm və bu hardan gəldi? Bu oradan gəldi ki, məni tanımayan insanlar Facebookda salam qaqa, nə tərsən deyə müraciət etmələridir. Küçədə bir nəfərlə təsadüfən rastlaşdığınızda siz deyə, siz müraciət formasının itməsidir, sən müraciət formasının olmasıdır. Sizcə bu kitab oxumamaqla əlaqədərdir? Tək yox. Məncə, mühitlə əlaqədərdir. Mühitlə əlaqədərdir. Amma mən düşünürəm ki, nə qədər pis mühitdə olursan ol, sən əgər kitab oxusan, mütaliyyən olsa, sən oradan... Bilirsiniz, insanın qəbul etdiyi məlumatın formaları var. Gözlə qəbul edirsən, qulaqla, iyi ilə, qoxu ilə müəyyən məlumatlar. Və sənin mühitin də fərqlidir. Sənin oxuduğun məktəb var, təhsil müəssisəsi var, sənin yaşadığın ailən var, ailə üzvlərindən məlumat ala bilirsən, sənin dostların, rəfiqələrin var, onlardan məlumat alırsan, televiziya var, televiziyadan məlumat alırsan, sosial şəbəkə var, oradan məlumat toplaya bilirsən və məlumat almağın bir yolu da kitabdır. Yəni, bunların hamısını qoyuram bir qırağa. Valideynlər sənə söyləmir, başları qarışıqdır, işə gedib gəlirlər. Orta məktəb, ümumiyyətlə, ailə təhsil sənə bu məlumatı da vermirsə, bu tərbiyəni vermirsə, məsələn deyirəm, qonşulardan ala bilmirsən, dostların rəfiqələrin də sənin kimidir, onlardan da ala bilmirsən. Ən azı bir bədii əsər oxumaqla sən orada bir o
etik davranış qaydaları var, etik normalara riayət eləyən cümlə quruluşları var. Ən azı bu sənin dilinə sirayət eləyəcək və sənin dilin avtomatik sən onu oxuyursansa, sən də öyrəşib kitabı bağladıqdan sonra o cür müraciət forması ilə danışmağa məcbur olacaqsan. Bu səni bir növ tərbiyələndirəcək və hökmən-hökmən mütaliə etmək lazımdır. İstər bədii ədəbiyyat olsun, istər də ki, öyrədici bir dərslik və s. Mütaliə hər zaman insan üçün vacibdir və məni son zamanlar cəmiyyətimizdə insanların bu naşı davranışı, bir-birinə qeyri-etik, etinasız münasibətləri vadar elədi, düşündü ki, mən özümə belə bir kiçik də olsa bir rol götürüm ki, bu işin öhdəsindən gəlin. Mənim sayəmdə əgər 5 insan siz deyə müraciət edəcəksə, bir-birinə hörmətlə tanımadığı adamı yanaşacaqsa, bu mənim üçün böyük sevindirici hal olacaq. Mən sizə kobud bir yenə misal çəkim. Adını çəkməyəcəm, amma mənə bir Facebookda bir xanım yazırdı, tələbə xanım. Sənə inanır, amma çəkildiyim dövrlərdə idi. Daha doğrusu, çox adam yazırdı, amma bu misal o xanımla bağlı olduğu üçün ancaq onu deyirəm. Və bir gün yazdı ki, salam, necəsən və s. Düşündüm, bəlkə tanışlandı. Baxdım, gördüm, tanımıram, cavab vermədim. Və bu mütəmadə serial boyunca davam edirdi, edirdi, salam, niyə cavab yazırsan, sən də yazmırsan, sən özü ulduz saydın, nə tez belə, belə, belə gördüm, çox belə. Bir gün nəsə belə deyək, əhvalımın notlarına düşən bir vaxtım oldu. İstədi, sevindirəsiz onu. Düşündüm, xanıma cavab, yox, sevindirmək yox. Ya da ki, yerini oxudur. Yox, yerini. Məncə sevindirmək. Yazdım ki, mənə yazdı Ruslar. Siz mənə yazdıqda düşünürsünüz ki, mən sizə cavab verməliyəm. Bunu niyə görə düşünürsünüz? Mənə izah eləyə bilərsiniz. Başladı nəsə belə ki, nə olsun ki, yazmışam, Allahın salamıdır və s. Dedim, salam verirsən, amma biz tanış deyilik, sən mənə sən deyə müraciət edirsən. Sən artıq mənə hörmətsizliyə edirsən. Mən niyə görə sənə cavab verməliyim? Deyir ki, bəyəm, siz cütsüz, sən tək haldadır, siz tək haldadır. Bilmədim, rus demişkən, pritvariyyatsiya eləyir, eləyir. Doğrudan belədir. Dedim ki, xanım, bilmirəm bu cavabınız reallıqdır yoxsa yox, amma mən sizə izah edim ki, siz təkcə cəm halına demir, müraciət forması var və ən azından özünüzdən yaşda böyük insana və kiçik oldu, fərq etmir, tanımadığınız zaman siz deyə müraciət etmək lazımdır. Və ona görə xahiş edirəm, bundan sonra mənə yazmayın. Yəni, ən azı başqa səviyyədən, başqa dillərdən danışırıqsa, bizim danışılacaq bir mövzumuz da yoxdur və inanın ki, mənim vaxtım da yoxdur çəkilişlərdən. Və üstündən bir 10 gün keçmişdi, o xanım yenə yazdı. Təbii ki, telefonun ekranına gəlir mesajlar, hamıya bəllidir. Nə yazmışdı? Və gördüm, yazdı ki, Ruslan bəy salam, artıq bəy salam, necəsiniz? Təsir eləyə bilirsiniz. Çox qramatik və mən sizdən üzr istəmək istəyirəm. Mən inanın ki, universitetin 3-cü yoxsa 2-ci kurs tələbəsiyəm, amma inanın ki, mən heç yerdə bilmirdim bunu, tam səmimi söylüyürəm sizə. Mən evdə valideynlərindən soruşdum ki, və sən müraciət forması, siz müraciət forması. Valideynlərim mənə başa saldılar ki, qızım, təbii ki, sən tanımadığın adama siz deməz. Və inanırsınız, mən... Nə gecə ki, xanım, 3-cü kursaca. Və çəkilişin pauza vaxtında baxırdım o mesaja. İndi çəkiliş meydançasından olan uşaqlar baxırsa, onların da yəqin xatirləri. Və eyni anda iki hiss yaşadım. Həm bir növ belə şok keçirmiş kimi oldu ki, necə ola bilər axı, bu insan universitetdə oxuyur, orta məktəb. Yəni, bu qədərmi cəmiyyətdə artıq bu dəyərlər unudulub? Və digər tərəfdən də sevindim ki, nə yaxşı ki, mən buna yazdım, öyrədə bildim. Yəni, ən azı o xanım üçün bəlkə bir xatirə qalacaq ki, mən ilk dəfə siz müraciət formasını Ruslan Sabirlidən öyrənmişəm. Siz olmasaydı, bilməyəcəkdim. Siz demək lazımdır. Nə vaxtı bəlkə kim də söyləyəcəkdi, amma məsələ budur ki, cəmiyyətə faydalı olmaq lazımdır. Və bu Booktrailer festivalına gəlincə isə mən Almaniyada aktyorluq və rejissorluq kurslarında olarkən sonra bir müddət də müqavilə ilə çalışdım orada. Oteldə qalarkən belə televizoru açmışdım. Gördüm, tarixi bir əsərin treyleri gedir anons kimi. Belə tarixi geyimdə, 300 Spartalı filan stilində. Və maraqlı gəldi ki, görüm hansı filmdir, kinoprakata çıxıb yəqin ki, mən baxmalıyam o filmə. Sonda gördüm ki, kitabın üz qabını göstərirlər, sən demək bu tarixi bir əsər imiş və bu əsərin içindəkiləri canlandırıblar. Və mən ideya çox xoşuma gəldi ki, gör kitabı nə dərəcədə canlandırıblar ki, mənə maraqlı gəldi, 30-dur axıra kimi baxmalı oldum və o kitab almanca olmasaydı, yəni bəlkə də alıb oxuyardım. Və onda elə bir anlıq belə ağlıma gəldi ki, Azərbaycanda bəlkə mütaliəyə aid bir şey. Çünki insanlar mütaliədən uzaqlaşıblar, kitabdan uzaqlaşıblar. Bu həm onların bir az əxlaqi dəyərlərini,
davranış dəyərlərini geriləyir. Bəlkə bir kömək ola bilər. Həm də ki, eyni zamanda kinoda, kinoya gəlmək istəyən gənc rejissorlar, operatorlar, aktyorları kəşf edə bilərik. Həm kino və kitab, ədəbiyyat maraqlı bir mix yaranır. Beynim çox tutdu bu ideyanı və başladım düşünməyə. Həm də düşündüm, book trailer ifadəsi də yoxdur, yenilik. Mən özüm novator bir insanam, yenilik xoşdurum həmişə. Həmişə baxıram cəmiyyətdə nə yoxdursa yeni bir şeylər gətirmək, yeni bir terminlər, yeni bir ideyalar, yeni bir layihələr. Və gördüm, yoxdur və məsələn, yazarları da kəşf edə bilərik, gənc yazarları, onları çıxarda bilərik əsərləri ilə və həmçinin bir book trailer mədəniyyəti yetişdirə bilərik. Nəsə, bunları götür-qoy elədim, gördüm ki, bir çox məqsədlər çıxır bu festivaldan və niyə də olmasın. Amma o zamanlar sonra mən Gürcüstana köçməli oldum, 2-3 il orada yaşamalı oldum və elə alındı ki, bu festivalı keçirtməyə heç cür belə... Necə deyim, Allahdan qapı açılmadım. Yəni, elə beynimdə fırlanırdı, qalırdı. Və nəhayət 2016-cı ildə dedim ki, yox, bu il artıq start verməliyim, başlamalıyım. 2 il keçib, bu layihə nə qədər tez başlasa, o qədər cəmiyyətimiz üçün faydası olacaq. Və Facebook səhifəsi yaratdıq, internet saytımızı açdıq. Elan elədim ki, və öz vəsaitim hesabına diplomlar çap eləyəcəm, qaliblər, münsiflərdən xahiş eləyəcəm. Öz tanış dostlarımız da hamısı əməkdar artistlər, xalq artistləri dostlarımızdır, xətrimi yerə salmazlar, şükür Allaha, biraz az da olsa hörmətimiz var. Yəni, heç bir maddi gəlir güdmədən bunu siz elədiniz. Güdmədən, güdmədən, bəli. Amma sonra belə bir fürsət yarandı. Mədəniyyət Nazirliyinin bir qəbul günü var idi. Mənə xəbər elədilər ki, bəs Cənab Əlifəz Qarayev görüş keçirdir yerlərdə. Pis olmaz, bəlkə öz ideyanı ora təklif eləyəsən. Artıq start vermişik, iştirakçılar qeydiyyatdan keçir falan. Düşündüm, niyə də olmasın, görüşdüm və ona təklifimi elədim ki, bu belə bir festivaldır. Görün, nə qədər məqamlarda yardımçı olur həm kino sayəsində, həm kitab sayəsində, həm yazıçılara dəstək olmuş oluruq. Baxdı, çox bəyəndi və dəyərləndirdi. Dedi, biz mütləq nazirliyi olaraq dəstək olacaq bu festivala. Çünki bunun görün, nə qədər faydası var və elə yerindəcə müəyyən digər şöbə müdürlər və komissiya olur orada oturanlara. Göstərişlər verildi ki, nə lazımdırsa eləməliyik və elə oradaca qalibərə pul mükafatı elan olundu ki, birinci yer 1000 manat, ikinci yerlər hərəsi 2 nəfər 800 manat, 3 nəfər 3-cü yer hərəsi 500 manat və onu da qeyd edim ki, bugün Azərbaycanda keçirilən bütün müsabiqə və festivallardan bizim festivalın pul mükafatı ən böyük olanıdır. Məsələn, bizim qədər böyük mükafat fondu olan heç bir müsabiqə festival yoxdur Azərbaycanda. Bunu da Mədəniyyət Nazirliyi tərəfindən böyük bir etimad hesab edirəm ki, güvəndilər ki, bu insan, bu kino aktyor bu tədbiri keçirə bilər, bunu yaxşı bir səviyyədə təqdim edə bilər, cəmiyyətimiz üçün faydalı bir iş görə bilər. Və belə oldu ki, il bə il biz inkişaf etdirdik bunu. Təsəvvür edin, ilk il biz 80 nəfərlik zalda keçirmişdik mükafatlandırma mərasimini, amma zalda səhnəyə keçməyə belə yer yox idi. Ayaqüstü yerlər belə doluydu. Səhnəyə kimi sən insanları belə-belə yara-yara keçib, səhnəyə keçib çıxış etməliydin. Və ondan sonra artıq biz keçdik 350 nəfərlik zalda ikinci ildən keçdik və Beynəlxalq Muğam Mərkəzi qoşuldu bizim tərəfdaşlar sırasına. Bu ildən Cəfər Caparlı adına Azərbaycan Film Kinostudiyası qoşulub bizim festivala və getdikcə tərəfdaşlarımızın sayı artır. Ondan sonra Azərsel şirkəti qoşulub, belə, yəni dəstək olmağa çalışırlar və 4 ildə artıq ayaq üstəyik, gələn il 5 illik yubileyimizi gözləyirik səbirsizliklə, onu fərqli bir formatda təqdim edəcəyik, gözəl bir mərasimlə çalışacaq, yaddaşlarda qalsın. Nə gözəl. İsmin Siflər heyəti tərkibi haqqında nə danışa bilərsiniz? Müsiflər, bu ilki müsiflər heyətinin tərkibi haqqında heç nə danışa bilməyəcəm. Çünki bizdə müəyyən obyektivlik şərtləri var. Ona görə onların adlarını açıqlamırıq öncədən ki, heç kim tapışıra bilməsin, heç kim onları tanıya bilməsin. Amma biz, belə deyim ki, onların adını səs verdikdən sonra açıqlayacaq ki, bu insanlar müsiflər heyətində. Əvvəlcədən söylənmirik. Amma mən sizə deyim ki, bu vaxta kimi bizdə gözəl yazıçımız Çingiz Abdullayev, rejissorumuz Oktay Mirqasımov, Ramiz Fətəliyev, rejissor senarist Elxan Cəfərov, xalq artistimiz Mehriban Zəki və s. Yəni, bizim müsiflər heyəti həmişə əməkdar və xalq artistlərindən ibarət olur. Dəyərli sənətçilərimizi yığırıq.
Onlara da öz minnettarlığımı bildirirəm ki, sözünüzü yerə salmayıb, iştirak edirlər, dəyərləndirirlər daxil olan book trailerləri. Və təsəvvür edin ki, biz münsiflər heyətini heç zaman bir yerə yığıb səs vermə keçirtmirik. Çünki düşünürəm ki, bu qeyri-obyektiv ola bilər. İçərisindən kimsə dedikdə ki, gəlin bu işi qalib seçək, onun qəlbini qırmamaq üçün, hörmətini saxladığı üçün, amma razılaşa bilər. Ona görə biz neynirik? Biz playlist və bir Excel faylı göndəririk münsiflər heyətini. Hər kəs öz evində, iş yerində ayrıca səs verirlər və tədbir günü mükafatlandırma mərasimində hər bir qalib zərfi cırdıqdan sonra onlar özləri bilirlər ki, qalib kim. Yəni, baxmayaraq ki, münsiflər heyəti səs verir, onlar özləri belə bilmirlər ki, qalib kimdir. Yalnız tədbir günü, mükafatlandırma mərasimi günü səhnədə zərfləri özü açarkən özlərinə də bir sürpriz olur. Bu baxımdan biz onların tərkibini də hər il dəyişirik ki, bilinməsin ki, keçən iki jüri bu ilə qalsa, aha, o zaman yenə tapşırıqlar, zənglər falan. Şəffaf keçməsin. Şəffaf keçməsin. Hər il dəyişirik, tərkibini hər il dəyişirik və onların adını səs vermədən sonra açıqlayırıq ki, falan kəslər var idi. Nə yaxşı. Bizim isə digər bir sualımız var, digər layihənizlə bağlı. Amma istəyirəm, əvvəlcə bu book trailerlə bağlı bir sualım var. Deməli, hal-hazırda gənclər arasında xüsusən də sanki bir növ ikiyə bölünmə halı baş verir. Elə gənclər var ki, onlar kitab oxuyurlar. Hətta belə hashtag altında sosial şəbəkələrdə belə paylaşımlar da var ki, kitab oxumayan adamla evlənmə və yaxud da sayır və ilaxır və yaxud da hər maaşından mütləq şəkildə kitab almağa pul ayır. Amma elə gənclər də var ki, ümumiyyətlə kitabı sevmirlər və bunu gizlətmirlər də. Yəni oxumaq xatirinə oxumurlar və onlar izah eləyirlər ki, özünü inkişaf elətdirmək üçün deməli, filmlərə baxırıq biz və o, oxuduğumuz kitabların, yaxşı əsərlərin filmlərinə artıq baxırıq. Amma bax, istəyirəm bir də sizə sual verim. Sizcə kitab yoxsa kino? Kitab. Bilirsiniz niyə? Mən deyim sizə. Mütaliyyə tək bədii ədəbiyyatdan ibarət deyil. Sizin filmdə gördüyünüz bədii ədəbiyyatdır. Amma mütaliyyənin elmi kitabları var. Dərs vəsaitləri var. Ümumiyyətlə, orta məktəbdən yaxşı oxuyan uşaqlar da bir vərdiş yaranır, daim nə isə öyrənmək. Bu bir növ sizə uşaq yaşından təlqin edirlər. Məndə məsələn belə olur. Mən günü bu gündə nəsə oxuyuram. Ya açıb internetdən oxuyuram, ya müəyyən dərslik mənə lazım olan. Məsəl üçün, aktyorluqdayamsa aktyorluğa aid bir şeylər oxuyuram. Rejissorluq eltmək istəyirəmsə rejissorluğa aid kitablar alıb oxuyuram. Yəni, hökmən deyil ki, bədii ədəbiyyat oxuyum. Yəni, oxumaq vərdişinin özünü tərbiyə etmək lazımdır. İnsan, hər bir insan özündə bunu tərbiyə etməlidir. Yəni, film yalnız bədii ədəbiyyatdır. Amma gerçək həyat tək bədii ədəbiyyatdan ibarət deyil. Ona görə, təbii ki, kitablar filmlərdən üstündür və bir şey də var, məlumatın təhrif olunması prinsipi var. Məsələn, görmüsünüz, bəzi team building tədbirlərində belə bir şey var. Bütün kollektiv düzülür 50 nəfər, məsələn, 30 nəfər təlimçi və üzü qatar kimi düzülüblər, üzü belə və təlimçi axırdakına hərəkətlə, jestlə bir şey göstərir. Məsələn, motosikletə minmə. YouTube-da baxsanız, belə eksperimentlər çoxdur. Həmin adam çevrilib, özündən qabaqkını çağırır, ona başı sarır. O da çevrilir belə-belə. 30 nəfəri keçəndə sonda çox gülməli bir şey alınır. İlk öncə verilən tapşırıqla axırıncını müqayisə edəndə görürüz ki, 30 nəfərdən keçəndə necə təhrif olunur. Və kinonu da mən bədii ədəbiyyatın təhrif olunmuş versiyası sayıram. Çünki kino kitabın orijinalı deyil, bir rejissor baxışıdır. Məsələn, siz də rejissorsuz, Şəfa xanım da rejissordur. Düz dedi zədən. Düz dedim. Düz dedim. Mən də rejissoram. Və üçümüzə eyni bədii kitabı versək, biz onu müəyyən bir həftə oxuyub gəlib oturub danışsaq və bizə imkan yaratsalar ki, bunu necə görürsən müzakirə və yaxud da çək rejissor. Biz hərəmiz başqa-başqa şeylər çəkəcəyik. Eyni çəkməyəcəyik. Çünki siz o kitabı başqa cür anladınız, mən başqa cür, Şəfa xanım başqa cür. Ona görə kino kitabın təhrif olunmuş variantıdır. Kitabın orijinallığı, film, nə qədər filmlər çəkilsə belə, kitabın orijinallığı öz yerində qalır. O heç vaxt təhrif olunmur. Yazıçı özü, yəni belə tərcümə səhvləri yoxdursa, dildən dilə belə də yoxdursa, o zaman kitabın orijinallığı qalır. Ona görə kinodan çox kitab lazımdır, vacibdir, mütaliyyə önəmlidir. O qədər olub ki, məsələn, bir kitab oxumuşam, ondan sonra həmən kitab üzərində çəkilmiş filmi izləmişəm. Tamamilə, yəni, yad dünyalardır. Çünki kino vizual sənətdir. Bəzən elə olur ki, siz kitabı oxuyursunuz, oxumaq üçün maraqlıdır. Amma vizuallaşdıranda
marağı saxlamaq üçün, xüsusən bu seriallarda belə əlavə personajlar salırlar, əlavə cərəyanlar salırlar ki, bir növ boşluqları doldurur. Kitab oxuyanda o boşluqları hiss eləmirsən, sənə maraqlı gəlir, sən tək sən oxuyursan, amma televiziyada reyting məsələsi var. Ona görə təbii ki, fərqlənir və həmin filmi və yaxud serialı satıb belə deyək, maya dəyərini çıxartmaq üçün, pul qazanmaq üçün kommersiya layihəsidir də təbii ki, film. O orijinallığı bəzi hallarda qəsdən təhrif edirlər yəni. Tamamilə düz deyirsiz. Belə yeni layihə ilə bağlı istəyirik sual ünvanlayaq. Mentalist. Yəni festival işlərini qutarandan sonra siz təzə bir layihəyə başvurmaq istəyirsiniz və sizin rolunuz orada nədir? Bu əslində obraz rol deyil. Yeni bir layihədir. Layihə olaraq təqdim etmək fikrim var, amma sadəcə məsələ bundan ibarət ki, böyük bir kütlə məni kino aktyor kimi tanıyır, efirlərdə görürlər, amma məni mentalist kimi heç kim tanımayıb. Çünki Azərbaycanda da bu söz yenidir, amma bu mentalizm məndə çoxdan var idi və çoxdan məşğul belə deyək, olurdum. Sadəcə olaraq müəyyən səbəblərə görə gizlədirdim, açıqlamırdım. Və yaxud da özümü tam yetişmiş hiss etmirdim bunun üçün. Ona görə düşünürəm ki, bu il zamanı gəlib və bu ildən mən tamaşaçılara özümü mentalist kimi təqdim edə biləcəm və bu sahədə, belə deyək də, bir növ bir layihə formatında təqdim edə biləcəm. Və tamaşaçılar mənə təkcə kino aktyor kimi yox, həm də mentalist kimi tanıya biləcəklər. İstəyərdim tamaşaçılara mentalist sözünü. Məlumat verin, çünki dediniz, Azərbaycanda da az rast gəlinir buna. Yəni, əslində, heç mən də bilmirəm onu deməkdir. Nə oxudum bu, nəsə fikirlərin oxunması ilə əlaqədərdir? Bəli, mentalist paylaşımı edəndə mənim çox deyilir ki, bu mentalitetlə bağlıdır. Mən də elə fikirləşdim, sonra oxudum. Məsələ burasındadır ki, həm mentalizm sözü, həm mentalitet sözü eyni kökdəndir, sözün kökü mentaldır. Bu da latın sözündən gəlir. Mental, yəni düşüncə, fikir olaraq, fikrə aid, düşüncəyə aid bir şeydir mentalizm. Mentalizmin müasir təqdimatında bir çox qolları var, növləri var. Məsələn, fikirlərin oxunması var. Məsələn, öz fikrinin başqasına yeridilməsi, ötürülməsi var. Psixokinetika bir bölməsi var ki, müəyyən fikir gücü ilə əşyaları tərpətmə və yaxud da müəyyən metalı əymə, belə kimi prinsiplərə çox mənə. Elə mən də onu soruşacaqdım. Necə? Siz bunu bacarırsınız? Divanı tərpədirdi. Təbii ki, mentalizmin bir fərqli cəhəti budur ki, mentalizm sırf təbii bir proses olaraq baş verdiyi üçün bu heç də həmişə alınmaya bilir. Məsələn, kimsə illüziya nömrəsi göstərəndə, fokus göstərəndə bunun alınmamaq şansı yoxdur. 100%-li məşq olunmuş, hazırlanmış bir şeydir. Amma mentalizmdə siz kimsə fikrini oxuyursunuzsa, məsələn, adətən bu mimiklər üzərindən, gözlər üzərindən oxunduğu üçün siz yanıla da bilərsiniz, səhv də ola bilər. Və bu praktikada da belə bir şey var. Yəni, bu eyib sayılmır. Əsas sizin cəhdiniz o yaxınlaşmaqdır nəticəyə. Və heç də, məsəl üçün, metalı əymək, hansısa bir əşyanı hərəkət etdirmək də o demək deyək ki, bu həmişə sizdə alına bilər. Yəni, alınmadığı dövrlər də var. Amma məsələ bundadır ki, bu çox enerji aparan bir şeydir. Yəni, bu divanı tərpətmək istəyəmir sizə indi buradan. Gəlin, o da fikirlərimizi oxuyun. Xəyiş edək sizdə. Təbii ki, təqdim eləyə bilərik nəsə. Nəsə göstərin, maraqlı gəldi əslində. Tamaşaçılarımıza. Okey, təqdim eləyək. Fikirlərimi oxumayın, amma xəyiş edirəm. Mən bunu xəyiş edəcəkdim əksinə. Əslində, mentalizmdə belə maraqlı bir şey var. O fikirlərin oxunması, tam fikir oxunması deyil də, sadəcə olaraq insan beyninin alqoritminin necə çalışması var. Psixoloji bir şey. Baxın, məndə, məsəl üçün, bir sıra hadisələr baş verib ki, həyatımda bu gətirib məni kömək olub mentalizmə çıxarmağa. Bunlardan biri mənim solaxay olmağımdır, sol əllə yazmağımdır. Amma orta məktəbə gedəndə, Məni məcbur etdilər ki, sən sol əllə yox, sağ əllə yazmalısın. Yəqin siz də bilirsiniz, tamaşaçılar da bilir ki, insan beyninin iki yarım kürəsi var, sağ və sol. Sol tərəf sağı idarə edir, sağ tərəf solu, çarpaz bir idarə etmə üsuludur. Və siz sol əllə gördüyünüz işi sağ əllə gördükdə sizin digər yarım kürəniz aktiv fəaliyyətə başlayır. Və hətta bunu bəzi psixologlar, həkimlər də məsləhət görürlər ki, məsələn, gündəlik həyatınızda baş verən şeyləri çalışın, dəyişin o bir əlinizdir. Məsələn, evə girəndə evin qapısını hansı əllə açırsınız, açarı.
və yaxud da dəstəyi. Sağla açırsınızsa, bu dəfə gələndə çalışın solla açasınız. Yəni, bu sizin yarım kürələrinizi işlətmək üçün. Və yaxud da səhər oyanırsınız yuxudan, diş fırçanızı hansı əlinizdə adətən tutursunuz, soldur yoxsa sağdır, onu dəyişin, fərqləyin. Bu sizin beyin aktivliyinizi gücləndirəcək və bu solaxaylıqdan sağlığa keçməyi də məndə belə bir şey alınıb ki, beyin biraz daha çox aktiv, daha çox kreativ, daha çox belə açıq planda işləyir. Operator dili ilə desək, obyektivi çox genişdir, çox böyük götürür bucağı. Ondan sonra ikinci bir hadisə baş vermişdi həyatımda. Bu biraz faciəvi səslənən bir şeydir. Bizim həyatımızdə elektrik dirəkləri keçirdi. Mən ibtidai sinifdə oxuyurdum onda. Aha. Artıq sağ əllə yazmağa başlamışdım. Və elektrik xətlərindən biri qırılmışdı. Yoğun troslar olur, bilirsiniz orada, yığılmışdı. Və biz də uşaqlardan məcluqdur, kim ora toxuna bilər. Ay, çox təhlükəlidir. Mən də ki, geroy bir nümunəvi tipik azərbaycanlı kimi mən bacararam, əlbəttə ki. Və bu toxunma da ki, təbii ki, mən uşaq edim, bilmirdim. Sonra orta məktəb fizikanı oxuyarkən filan bildim. Yəqin fikir vermişsiniz, elektriklərdir belə. Hər hansı bir əşyada, metalda tok cərəyan olub-olmaması yoxlanır ki, əlinin çölünü vururlar. Aha. Bunu nə üçün edirlər? Elektrik cərəyanı sizə toxunan zaman sizin bütün əzərləriniz yığılır. Və əlinizi vurursa, əliniz yığılır, yumruqlaşır. Ona görə əlin içini elektrik ehtimal etdiyiniz yerə vurmaq olmaz. Çünki əlini sıxılacaq, yapışacaqsınız və sizi tok vuracaq. At çıxarda bilmirsiniz heç bir. Mümkün, bunu yaşamışam. Mümkün əl sıxılır, görürsünüz. Və mən də ki, belə əlimi atdım ki, vurum. Əlim sıxıldı, trosu sıxdım. Açacağım, aça bilmirəm. Bu bir əlimi köməyə gətirirəm ki, bu əlimlə tutub, bu əlimi dartacağım. Uşağam təbii ki. Bu əli də belə vurdum, bu əlim də sıxıldı. Hələ də sağsız. Və özüm də təcrübələnirəm elə. Və sonra da siz. Bu tros məni çox fırlatdı, fırlatdı. Bəlkə bir neçə saniyə idi, amma məni çox böyük zaman göründü. Və bir də gördüm ki, kürəyi üstə yerə çırpdı. Yerə çırpandan sonra bir Rusca zazimlenya deyirlər, yəni torpaqla çıxırdı cərəyan. Oradan cərəyan keçdi və buraxdı, əllərim açıldı. O hadisədən sonra təbii ki, dərslərimi yaxşı oxumağa başladım, falan, belə bir növ... Sonra siz sehirbaz oldunuz. Beyin zariyada, yox, o dərəcədə sehirbaz olmaq. Amma mən düşünürəm ki, beynə bir, rus demişkən, zariyatka getdi və ayıltdı, daha yaxşı oxumağa başladım. Və ondan sonra yeri gəlmişkən, mənim məsələn, tok vurmur. Yəni, əslində, tibdə də var da, tok vururlar insana. Hə, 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 bədənə tok zariyat verirlər, ürəyi daha, hə, hə, orqanizm daha, ola bilər. Və, məsəl üçün, evdə nəyisə təmir eləyəndə filan elektrik işlərindən başım çıxır, çünki fizikanı yaxşı oxumuşam orta məktədə. Bir də görürsünüz, tok vurur məni təbii ki, əstirir, eləyir, amma heç nə olmur. Və cərəyan vurmağın ən təhlükəli növü ürəkdən keçən tərəfdir. Məsələn, sağ əldən vurursa, sağ ayaqdan çıxırsa torpaqla və yaxud da digər bir metala, bu zaman okeydir, yəni problem deyil. Əsas o da ürək tərəfdən keçməsin və tok vurmanın ən pis forması alimlər kimi oldu, çox aktyorluqdan keçdi yəni. Sol əldən vurub, sol ayaqdan çıxmasıdır. Çünki ürək olan xəttdən keçir. Və elektrik cərəyanı ürəyinizə vurduğu an o zaman ölüm təhlükəsi böyükdür. Və məndə hər cür olub, yəni ürəkdən keçənə də, keçməyən də o hadisədən sonra təbii ki. Və hələ ki, sağam. Təbii ki, qəsdən qorxuram əlimi toka vurmağa, qəsdən heç vaxt çalışan ki, belə bir risk eləmək. Amma təcrübə olaraq təsadüfən görürsünüz, nəsə dəyir, vurur, belə. Rodi normalnə, yıxılıb durub, baxıram ki, heç kim görmədi və davam edəyəm. Təcrübə demişkən, məncə, vaxtıdır. Çox səbirsizlənirəm. Baxmaq istəyirəm. Siz bizə nəsə göstərəcəksiniz? Göstərəcək. Və üçüncü hadisəni də deyim. Üçüncü hadisə isə mənim təhsilimlə bağlı oldu. Mən magistraturada təhsil aldıqdan sonra aspiranturaya daxil oldum və mənim ilk təhsilim texniki elmlərdir və istehsal proseslərinin avtomatlaşdırılması ilə məşğul oldum. Və mənim çox güclü elmi rəhbərim var idi. Və belə bir mövzu seçdik ki, çox ölçülü neyron idarə etmə sistemləri. Bu neyron idarə etmə sistemləri necədir? Müəyyən zavod və fabriklərdə avtomatlaşdırılmış bir sistem var və insan beyninin neyronlarının əlamətlərini öyrənərək onların riyazi modelini alıb kompüterə salmaqla siz, belə deyək də, hər hansı bir istehsal prosesini avtomatlaşdırırsınız. Və o zaman mən elmi araşdırma apararkən həmin riyazi modelləri alarkən bir formulaya da rast gəldim. Bu, mənim üçün böyük bir açılış, kəşf oldu. Təbii ki, onu məqalələrimdə açıb tökmədim hər kəsə. Biraz paxıllığım şey elədi ki, bu açılmışkən sir olaraq qalmalıdır. Və
o məsələn riyazi formulaları öyrənərkən sizə biraz rahat olur digər insanların beynin işləmə qaydasındadır. Yəni məsələn təsəvvür eləyin ki, neyronlar hərəsi bir belə nöqtələr kimi baxsa, bunlar arasında əlaqələr var. Və məsələn siz belə deyək ki, çay sözünü oxuyarkən sizdə iki nəticə alınır. Bir içməli çay, bir Axan çay və bu aslında həmin neyronları arasındakı əlaqədə, o əlaqədə əmsalla ifadə olunur. O əmsala vurulur, rəqəm olaraq çıxışda bir nəticə alırsınız, görüntü alırsınız və artıq dünyada belə neyron modellərdən istifadə olunur, amma mənim o tapdığım məhz o formul indi mənə kömək edir ki, digər insanların davranışını, onların məsələn deyəndə ki, hər hansı bir şeyi düşün və s. bu kömək edir ki, mən bilirəm onlar neyronları necə işləyəcək. Və hansı istiqamətdə aparacaq bunu, belə kömək olur. Və bu üç hadisə mənə kömək eləyir ki, mən, təməl qoydu. Təməl qoydu ki, mən mentalizmə, belə deyə, məşğul olum və düşünürəm ki, bu sahədə də bir maraqlı nəticələr var. Bəli, tamaşaçılara nəsə maraqlı bir eksperimentlər göstərə bilərik, alınmasa... Üzürlü sayı. Bizim üzərimizdə tamaşaçılara göstərəcək belə başa düşdüm. Və biz indi bütün studiya yuxarı qalxacaq, hə, belə uçacaq. Yox, aytən, yox. Yox, hamınızı qaldırmağa gücüm çatmaz təbii ki. Neyronlar çatmaz. Beləliklə, biz maraqlı məqamdayıq və düşünürəm, tamaşaçılara da maraqlıdır. Görək, Ruslan bəy bizə nə göstərəcək? Bəli, göstərməli əslində şeylər çoxdur, amma çox vaxt almamaq şərtindən. Bəzi şeyləri göstərmək istəyirəm. Oyun kartlarını yəqin hamımız tanıyırıq. Və istəyirəm oyun kartları ilə sizə bir şey nümayiş etdirim. Heç bir şey qalmadı. Və gördüyünüz kimi bunlar oyun kartlarıdır. Və hər biri müxtəlifdir. Tamaşaçılarımız da görsün. Müxtəlif kartlardır. Mən indi sizdən xahiş edəcəm bu kartları qarışdırasınız. Buyurun. Qarışdırın, maksimum bacardığınızı qədər qarışdırın və ötürün Aytən xanıma, o da qarışdırsın. Qarışdırın, qarışdırın, tez-tez-tez, dayanmadan qarışsın. Okey, tamam. Baxın, istədiyiniz bir yerdən kəsin kartı. Kəsin. Və qoyaq alta. Götürün o kartı, heç kimə göstərməyin, hətta Aytən xanım da görün və tez baxın, yadda saxlayın və sinənizdə belə saxlayın. Baxdınız? Okey. Və mən indi çalışacağım sizin ürəyinizdə tutduğunuz, belə deyək, özünüzün seçdiyiniz o kartı tapım. Amma bunun üçün mənə sizin köməyiniz lazım olacaq. Və sadəcə olaraq bir xahiş edəcəm ki, sizdən. Mən nə sual versəm, siz cavab verməyin. Sadəcə olaraq mənə gözümün içinə baxın. Okey, tamam mı? Kartlarımız iki cür olur. Şəkillilər var, bir də rəqəmlilər var. Mən bilmək istəyirəm sizin kart, amma cavab verməyin. Sizin kart rəqəmdir, yoxsa şəkildir? Okey. Okey. Və kartlar bir də... Dörd yerə ayrılırlar, qırmızı və qara olurlar. Qırmızı ürək var, kərpic var, qara ürək var və xaç var. Xaç, qara ürək, kərpic, qırmızı ürək. Və mən sizdən indi xahiş eləyəcəm. Siz həmin öz kartınızı səsləndirəsiniz. 10 qara ürək. Vav! Göstərək kartı, tamaşaçılar da görsün. Belə bilməsinlər ki, aramızda razılaşmışıq. 10 qara ürək. Bravo! Dördən. Amma bununla iş bitmir. Aytə xanım, gəlin sizinlə də bir eksperiment aparaq. Məlumdur ki, hər birimizin bankda olan kredit kartı var. Bunu sizə yadigar təqdim edirlər. Çox sağ olun, bunu saxlayacam. Mütləq saxlayın. Mənim ürəyimi oxudur. Hər birimizin
kredit kartımız var ve biz o kartı bankomata daxil ederken müəyyən bir pin kod yığırıq. Bu adətən 4 rəqəmli, 4 rəqəm ədəddən ibarət bir rəqəm olur. Mən istəyirəm ki, siz həmin öz pin kodunuzu gözünüzün qabağına gətirəsiniz. Və indi təbii ki, sizin pin kodunun hamısını göstərməyəcək cəmaata, sizin banka hesabınızın yarmasına. Amma çalışacaq birinci rəqəmini tapmağa çalışacağım. Sizdən xahişim budur ki, 0-dan 9-a qədər sayasız. Redaktorumuz qulağımıza deyir ki, bilirsən, bilirəm, bilirəm, yadımdadır. Aha, necə? 0-dan 9-a qədər 0-dan 9-a qədər sayasız. Sayım. 1. Yox, yavaş yavaş. 0, 1. Ha, 0-dan. Yavaş yavaş. 0. 1. Düz gözümün içinə baxın. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Okey. Və istəyirəm ki, söyləyəsiniz birinci rəqəmi. PIN kodunuzun birinci rəqəmini. Aha. Söyləyin. 3. Mən sizdən qorxuram. Davam edək ikinci rəqəmdə. Tamaşaçılar bilsin. Sonra yoxlayarsın. Okey, tamam. İkinci rəqəmi düşünürük. İkinci rəqəm. Aha. Dörd rəqəmi. Aha, üçdən sonra gələni. Aha, aha. Üçdən sonra gələni tapmaq istəyirik. Tamam. Yenə sayın zəhmət olmasa 0-dan 9-a. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Söv, söv, söv. Bildim. Söv. İkinci rəqəmi də söyləyin. 5. Burada neler baş verir? Gəlin üçüncünü də deyək. Dördüncünü demərik tamaşaçılara. Yox, çünki mən o birisini unuttum. Mən unuttum o birisini. Ancaq ilk rəqəmi yadımda. Bir sual verim. Gözün qarası var, ondan tutursun. Baxın, tək gözün qarası deyil, psixoloji bir məqamdır. Belə bir söz var, əgər mən bunu sizə desəm, gələk sizi öldürüm. Öldürüm mənə, amma deyil. Amma deyil. Davam edəyəm bilirik. Okey, bu qədər bəsdir. Mən unutmuşam. Okey. İndi unutdum birdən-birə. Okey, tamam. Amma... Onda bunu da sizə yadigar verirəm. Mən də bunu nəvələrimə göstərərəm. Göstərərsiniz. O vaxt ki, bank hesabım var. Baxın, belə bir eksperimentlər var. Dediyim ki, bu ola bilər, heç də həmişə alınmasın. Sadəcə sırf psixoloji nüanslara bağlı olan bir şeydir. Amma siz həyəcanlıydınız axır momentlərdə və mən bunu hiss elədim. Həyəcanlı olmalıyam təbii ki, çünki bir belə auditoriya qarşısına çıxmalısam, birdən səhv olsa, çünki insanlara bunu izah eləyə bilmirsən, niyə səhv tapdın, niyə alınmadın. Okey, belə ümid edirəm, xoşunuza gəldi. Doğrudan çox xoşunuza gəldi və biz sizə təşəkkür edirik. Çox sağ olun, Ruslan. Dəvətimizi qəbul etdiniz və belə maraqlı veriliş alındı. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun ki, belə bir maraqlı bir şərait yaradırsınız ki, həm Buktrailer Festivalından danışaq, həm cəmiyyətimizdən danışaq, həm də mentalizmdən danışaq. Tamaşaçılara maraqlı bir məlumatlar ötürə bilək. Təşəkkür edirəm. Təşəkkür edirəm. Biz də sizinlə sağollaşırıq, hörmətli tamaşaçılar. Bunu göstərə bilərəm yalnız. Gələn görüşlərə dək.